Salam əziz ikincilər. Biz sizlərlə artıq sadə hesab əməllərindən olan toplama, çıxma, vurma ilə tanışıq. Bildiyimiz kimi, eyni sayılı toplananların cəmini vurma əməli ilə əvəz etmişdik. Bugün isə ardıcıl çıxma əməlini bölmə əməli ilə əvəz edəcəyik. Bununla da yeni hesab əməlimiz bölmə ilə tanış olacaq. Bölmə əməli 15 topu hər birində 5 top olmaqla 3 qrupa ayıraq. Bu işdə bizə ardıcıl çıxma əməli yardım edəcək. Gördüyümüz kimi artıq birinci qrupumuz hazırdır. İndi isə gəlin ardıcıl çıxma əməli ilə buna baxaq. 15 çıx 5. Yəni ümumi topların sayından ayırdığımız topların sayını çıxırıq. Geriyə 10 topumuz qaldı. Deməli, ayırma işini davam etdiririk. Artıq ikinci qrupumuz da hazırdır. Ardıcıl çıxma əməli ilə yazırıq. 10 çıx 5 bərabərdir 5. Qalan 5 topumuzu da bir qrupda birləşdiririk. Və ardıcıl çıxma əməli ilə bu şəkildə yazırıq. 5 çıx 5 bərabərdir 0. Gördüyünüz kimi artıq 0-ı aldıq. Deməli, ayırmağa topumuz qalmadı. Bununla da biz 15 topu 5 top olmaqla 3 qrupa ayırdıq və ardıcıl çıxma əməli ilə bu şəkildə göstərdik. 15 çıx 5 bərabərdir 10, 10 çıx 5 bərabərdir 5, 5 çıx 5 bərabərdir 0. İndi isə ardıcıl çıxma əməlini bölmə əməli ilə əvəz edək. 15 böl 5 bərabərdir 3. Bölmə əməli ilə bu şəkildə ifadə olunacaq. Bəs 15 böl 5 bərabərdir 3 ifadəsində 15, 5, 3 nəyi bildirir? Gəlin birlikdə baxaq. 15 ümumi toplarımızın sayını, 5 hər qrupda olan topların sayını, 3 isə ümumi qrupların sayını bildirir. Digər hesab əməllərində olduğu kimi bölmə əməlinin də komponentləri var. Gəlin onlarla tanış olaq. 15 böl 5 bərabərdir 3. Burada 15 bölünən, 5 bölən, 3 isə qismət adlanır. Gördüyümüz işarə isə bölmə işarəsidir. Verilən çiyələyi hər birində 3 çiyələk olmaqla qruplara ayırın. Öncə çiyələklərimizin ümumi sayını müəyyən edək. 12 çiyələyimiz var. 12 çiyələyi hər birində 3 çiyələk olmaqla qruplara ayıraq. Birinci qrup, ikinci qrup, üçüncü qrup və dördüncü qrup. Deməli, 12 çiyələyi hər birində 3 çiyələk olmaqla 4 qrupa ayırdıq. İndi bunu bölmə əməli ilə necə ifadə edərik? Öncə çiyələklərin ümumi sayını, yəni 12-ni bölünən yerinə yazırıq. Bölmə işarəmizi qoyuruq. Hər qrupda olan əşyaların, yəni hər qrupda olan çiyələklərin sayını bölən yerinə yazırıq. Və qruplarımızın sayını alırıq. İndi isə dərsliyimizdə tapşırıq 1-i yerinə yetirək. Hər birində bərabər sayda olmaqla 3 qrupa bölün. Verilmiş bənövşəyi dairələri hər birində bərabər sayda olmaqla 3 qrupa bölək. Bunun üçün ardıcıl olaraq bir-bir dairələri qruplara yerləşdiririk. Gördüyünüz kimi, 3 qrupunun hərəsində 3 dairə oldu. İndi isə gəlin yenə bölmə əməli ilə bunu yazaq. 9 böl 3 bərabərdir 3. Burada 9
Bizə verilən ümumi dairələrin sayını bildirir. 3 böldüyümüz qrupların sayını və tapdıq ki, hər qrupda 3 dairə alındı. Tapşırıq 1-in ikinci hissəsinə baxırıq. Hər qrupda 5 dənə olmaqla qruplara bölün. Deməli, biz öncə müəyyən edirik, neçə bənövşəyi dairəmiz var. Baxırıq ki, 10 dairəmiz var. Hər qrupda 5 olsun deyir. Ona görə öncə 5-i götürdük, bir qrupda birləşdirdik. Daha sonra geriyə qalan 5-ini də götürüb, bir qrupda birləşdirirəm. Deməli, 2 qrupum yarandı. Müəyyən etdik ki, 10 dairəni hər birində 5 dənə olmaqla 2 qrupa ayıra bildik. İndi isə gəlin, bölmə əməlinə baxaq. 10 böl 5 bərabərdir 2. 2 qrupum alındı. Yəni, burada 10 dairələrin ümumi sayıdır. Bölünən yerinə yazılıb 5. Qrupdakı hər qrupda olan dairələrimiz sayıdır. Bölən yerinə yazılıb 2 isə qismət adlanır və qrupların sayını bildirir. İndi isə tapşırıq 2-yə baxaq. 8 çiyələyi bərabər sayda olmaqla 2 boşqaba yıxsaq, hər boşqabda neçə çiyələy olar? Gəlin baxaq. Ardıcıl olaraq çiyələklərimizi götürüb hər dəfə sırayla bir boşqaba birini yerləşdiririk. Çiyələklərimiz bitdi və baxırıq. 2 boşqabın hərəsində neçə çiyələk oldu? 4 çiyələk. Deməli, 8 çiyələyi 2 boşqaba bərabər sayda bölsək, hər boşqabımızda 4 çiyələk olar. İndi gəlin, yenə bölmə əməli ilə ifadə eləyək. 8 böl 2 bərabərdir 4. Yəni, 8 ümumi çiyələklərimizin sayıdır. Bölünən yerinə yazdıq. 2 qruplarımızın sayıdır. Bölən yerinə yazdıq. 4 isə hər qrupda olan çiyələyimizi bildirdi. Tapşırıq 2-nin ikinci hissəsi ilə davam edirik. Hər birində 2 çiyələk olmaqla 8 çiyələk yığmaq üçün neçə boşqab lazımdır? Gəlin birlikdə baxaq. Öncə birinci boşqabımı götürürəm və hər birində 2 çiyələk olsun dediyinə görə 2 çiyələyimi götürüb həmin boşqaba yerləşdirirəm. Davam edirəm, bir boşqabımı daha 2 çiyələklə doldururam. Əlimdə daha çiyələklərim qalıbdır, deməli davam etməliyəm. Yeni bir boşqabımı götürürəm və çiyələyimi yerləşdirirəm. Və sonuncu bir boşqab. Çiyələklərim bitdi. Deməli, 8 çiyələyi hər birində 2 çiyələk olmaqla neçə boşqaba yerləşdirdim? Bəli, tamamilə doğrudur. 4. İndi isə gəlin bölmə əməlinə baxaq. 8 böl 2 bərabərdir 4. Yəni, 8 ümumi çiyələklərin sayıdır. Qeyd etdiyimiz kimi, bölünən yerinə yazdıq. 2 hər boşqabda olan çiyələk sayıdır, bölən yerinə yazdıq və qismətdə tapdıq ki, 4 boşqab yarandı. Tapşırıq 3. Yeməkləri 2 nəfər arasında bərabər bölün. Uyğun əməlləri yazın. Baxırıq. Öncə çiyələklərimizi 2 nəfər arasında bölək. Boşqabımıza baxırıq ki, 10 çiyələyimiz var. Deməli, bölmə əməli ilə necə ifadə edərik? Bəli, tamamilə doğru düşünürsünüz. Ümumi çiyələklərin sayı bölünsün. 2 nəfər arasında bölündüyünə görə qrup yerinə, bölən yerinə 2 yazırıq və tapırıq ki, hərəsinə 5 çiyələk düşər. Davam edək. İndi isə pizza dilimlərini 2 nəfər arasında bölək. Baxırıq ki, pizzamız 8 dilimdən ibarətdir. Deməli, 8 böl 2 bərabərdir 4. Ümumi 8 dilimimiz var idi. 2 nəfər arasında
Böləndə bərabər sayda hərəsinə 4 dili düşəcək. İndi isə kekslərimizi bölürük. Ümumi sayı 4-dür keksimizin. Deməli, 4 bölünsün 2, bərabərdir 2. Davam edək. Qamburgerlərimizi bölürük. 2 qamburgerimiz var. 2 qamburgeri 2 nəfər arasında böləndə hərəsinə 1 qamburger düşəcək. Növbəti bananlarımızı bölək. 6 bananımız var. 6 bananı 2 nəfər arasında bölsək, hərəsinə 3 banan düşər. Əziz şagirdlər, indi isə tapşırıq 4-ü sərbəst şəkildə özümüz həll edək. Hər kəsə uğurlar.